Ötən gün Ermənistan silahlı qüvvələrinin bölmələrinin cəbhə xəttində atəşkəs rejimini pozması nəticəsində şəhid olan hərbi qulluqçumuz baş əsgər 1996-cı il təvəllüdlü Elşad Dönməzoğlu Məmmədov Tovuz rayonunun Ağdam kəndində dəfn olunub. Elşad döyüşlərin getdiyi Ağdam kəndində xüsusi izdihamla son mənzilə yola salınıb. Dəfn mərasimində şəhidin ailə üzvləri, ziyalılar və kənd sakinləri iştirak edib. Xatırladaq ki, ötən gün Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqələrimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Düşmən tərəfi itkilər verərək geri çəkilib. Hazırda əməliyyat şəraiti ordumuzun nəzarəti altındadır. Elton Məmmədov, Şamran Əskiparalı, İntiraz, Tovuz.